Hər kəs salam dostlar, müəllifim bugün sənə gördüyünüz kimi Brawl Stars TikTok videoları izləyirik dostlar. Dostlar, uzun müddət video atmırdım dostlar, bunun səbəbi isə dərslərdir. İstəyirsə videomuza keçək. Dostlar, kanala abunə olub videolara like atmağı unutmayın. TikTok videolarını da Larin 2 kanalından izləyirik. Bu kanalda abunə olaq. İstəyirsə başlayaq. Gördüyünüz kimi Furkan. O, qəşək. O, qəşək dostlar. Like, bəyəndim bunu. Puslu. O, dostlar, çox qəşək. Həqiqətən. 13. Oha! Oha, 44 candan. Oha, həqiqətən halaldı. Search prosu. Wow. Dostlar, əvvəlki Brawl Stars. Efsane 5 dəqiqə sonra Leon bəl dostlar. 5 dəqiqə sonra. Ooo. Dostlar, çox qəşək. Bəyəndim bu TikTok videosunda. Görən olacaq. Ultra Shell-in yanına. Oha. Timdir demək bunlar. Heç sənə başa düşmədim. Bəli dostlar, bu da belə. Aaa, Swicer Face-dən gətirirlər bu mahnında. Oha dostlar, çox qəşək. Dediyim kimi də kanala abunə olub, videolara like atmağı unutmayın. Gördüyünüz kimi bu da belə. Ultra şey çıx, çıx. O, El Primo. Yo. Rico. Dəqiq, dəqiq, taraydı. Aha. Riri. Oha dostlar. Sendi. Gördüyünüz kimi bu kolet deyəsən. Bəli dostlar, kolet. Aha, qaz öldü. Bu videodan 2 tanə bakalım nə qədər bu hafta içində izləyəcək. Oo, bir şey. Dostlar, elə şeylini görməyiblər yəni. Heç nə eləmədi. Aa, su var, surfers dostlar. Bəli dostlar, gördüm şimdi. Dostlar, bu arada dediğim kimi uzun müddət video çəkməmənin səbəbi bir isə dərslərdir. Videonun başında da dedim, indi isə dostlar xatırlatma olduğu üçün. Yəni. Mortis. Oha.
Nub baran. Burçak B'si. Baxsar Edgar gördünüz kimi. Kolet. Aha, şeysi yıxıldı. Bəli dostlar. Gördünüz kimi Mortis. Oh. Dostlar, klon idi. Gördünüz kimi dostlar, klon idi. Yuh, dostlar. Spike hamısını öldürdü. Edgar 2-3'lü. Öldürdü, onsuz. Her cür öldürəcək dostlar, onsuz. Gördünüz kimi Leon. Burada, o, köpək balığı Leona çevrildi. Öldü. O. Oha. Uzay boğası bu. Gəl dostlar. Gördünüz kimi. Oha. Nəsə dostlar, bugünkü videomuzda bu qədər. Kanalıma abunə olub, videolara like atmağı unutmayın. Sağ olun.